Gənclər, belə yola çıxmışıq. Burada da xəritəmizdə qeyd eləmişəm gedəcəyim yeri. Ay, meymun cümdü orada mənə. Ay, nə geçir şirin otur, var, sakin. Bundansa gedin şəlalə gəzin, qəşəng yer gəzin. İndi də yazırlar, bəs nə oldu? Biz əslində Rəşadla bir dəfə görüşdük. Çayınızı, kofenizi götürün. Bu arada videonu da bəyənməyi xahiş edirəm. Unutmayın, mənim üçün çox vacibdir. Proyektor lazımdır. Gəlin isə proyektor.az-dan bəhs eləyim. Burada proyektorların alışı, satışı, təmiri də var. Hətta kiralaması belə var. Yox pələng, biz yenisini istəyirik desəniz, narahat olmayın. Yeni proyektorlar da satırlar. Əlavə məlumatlar üçün ekranda yazılan əlaqə nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Gedəndə də desəniz pələngin qohum əqrabasıyam, yaxşı olar. Öpürəm sizi. Good morning, brother. Yeah. Okay. Can go. 1 saat yarımdır gəlir ya. 1 saat yarım. Tuk-tukda da soyuq olur adam ha. Əynimi geyindim, hava da sərin. Buranın bir dənə şehi olur gənclər. Böyle su olur da, böyle şeh düşəndə hər yer su olur. Özüm hava limanına tez gəlir hə. Günəş də oradan yavaş-yavaş çıxır. Görürsüz yəqin ki. Tuk-tukda da soyuq idi, dəhşət. Əynimi geyindim, elədim. Hər zaman üstünüzdə belə bir şey götürün. İsti ölkələrə getsəz belə. Təyyarənin içi çox soyuq olur, onu deyim. Hava limanı içində belə bir yeri var. Çox səliqəli görsəniz. Qəşəng nə? Burada qardaşım yatır. Yəqin təyyarəsini gözləyir. Buradan gedəcəyim Malaziyaya, Kuala Lumpura. 1 saat yarım kimi gözləyəcəyik. Ondan sonra təkrardan gedəcəyik Baliyə. Yavaş-yavaş təyyarəyə minməyə başlamışıq. Malaziya təyyarəsidir. Yəqin ki, itkin düşən Malaziya təyyarəsini bilirsiniz. Hara uçurduq bilmirəm, amma deyəsən hələ də tapılmayıb. Sərnişinlər də tapılmayıb. Çox negativ danışmayaq. Full dənizin üstündən uçacaq deyə biraz narahatam. Qurudan uçanda bir problem olanda hər hansı bir yerə təcili iniş edə bilir. Belə olanda isə problem. Pozitiv düşünək, pozitiv. Ən sevmədiyim yerdə oturdum. Ön hissədə oturmuşam. Ön hissədə oturanda nəsə elə bir həyəcanlanıram. Bilmirəm niyə. Arxada, yəni orta hissələrdə oturanda daha yaxşı olur. Necə ki, mən baxmışdım, bir statistika var. Təyyarə düşəndə arxa quyruq hissəsinə yaxın hissələr biraz az risklidir. Nə qədər danışdıq təyyarənin düşməyinə. Bir şey olmaz, nə olacaq? Axırı ki, gəldik, çıxdıq Kuala Lumpura. Buranın hava limanında özünə məxsus böyüklüyü var. Vaxtadır gəl, çata bilmirik şeyə. Balinin təyyarəsinin olduğu yerə. Bu arada Kuala Lumpur videoma baxmamısınızsa, baxa bilərsiniz. Malaziyada qəşəng videolar çəkmişdim. Yəni buranı da gəzmişik. Yeni izləyicilər var bəlkə aramızda. Ay Pelin, sən nə az ölkə gəzmişsən desəniz xeyr. Buranı gəzmişik. Bəlkə acam, qadan qalın, bəsdən çöldəyim. Acından ölürəm. Xanımlar və bəylər, gəlmişəm artıq Balidəyəm. Bir neçə gündür də dincəlirəm. Çünki Kuala Lumpur uçdum. Kuala Lumpurdan Baliyə gəldim. Belə bir otaqda qalıram. 2 nəfərlik otaqdır gənclər. Çox qəşəng, səliqəli bir yerdir. Efrem tərzindədir. Burada işləmək üçün bir masa var. Oturub işləyə bilərsiniz. Mənim üçün ən ideal yerlərdən biridir. Bilirsiniz, mən hostelldə qalıram. Şri-Lanka videosuna baxmısınızsa, Şri-Lankada 2 hostelldə qaldım. Burada isə haralara gedəcək, hansı otellərdə, hostellərdə qalacaq göstərəcəm sizə. Bu arada burada hostel yoxdur. Yadıma düşmüşkən də deyim. Belə bir yerdir gənclər. Təbii ki də Balidir. Balinin hər yeri yaşıllıqdır. Meşədir. Yağış sezonunda olduğumuza görə hava küləklidir. Yağış da yağır. 5 dəqiqə yağır, 2 dəqiqə dayanır, 2 dəqiqə yağır, 10 dəqiqə dayanır. Belə qəribə bir havası var. Səliqəli havuzumuz da var. Belə bir restoranımız var. Səhər yeməyi də daxildir bu arada 40 manata. Qəşəng də səhər yeməyi verirlər. Doyurucudur. Gözün çörək axtarmağını, amma yeyirsən, qəşəng doyursan, bir dənə tost dilimi verirlər. Səliqəlidir. Burada balıqlarımız var. Böyük ehtimal görsənmir, amma mən gözlə görürəm. Biraz yağışlı hava olduğuna görə bulut çox olur, hava biraz qapanır, açılır. Belə hər yerdə də turistlərimiz var. İstirahətindədirlər. Gəzirlər. Çox turist var uşaqlar, çox turist götürür Bali.
həddən artıq. Bizim motorumuz da budur. Gecə yağış yağıb deyə üstü kirlənibdir. Fərənç, motora nə qədər verirsiniz desəz, 5-6 dollar. Belə bir şey verirəm. Günü hardasa gəlir düşür bunun mənim hesabladığım qədərilə 13 manata, 12 manata və 1-2 litr benzin vuranda da hər yeri gəzə bilirsiniz. Bu böyük kublu motordur. Balacalar da var, məsələn bunlar. Bunlardan da götürə bilərsiniz. Amma burada adada, rayona gedəsinizsə, məsləhəti budur. Bu biraz sürətlidir, Yamahadır səhv eləmirəmsə. Rahat gedə bilirsiniz, geniş motordur. 2 nəfər, hətta 3 nəfər də otura bilərsiniz. Bəs sürücülük vəsiqəsi lazımdırmı? Yox, uşaqlar. Sürücülük vəsiqəsi lazım deyil. Hətta çox adam kask belə taxmır. Gəlirsiniz, pasportu verirsiniz, yazır kağıza və sizə geri verir və siz çıxırsınız artıq sürməyə. Mən 5 günlük kiralamışam. 5 gün 13 manat deyil, ha, günü 13 manatdır. Nəysə, qoyulaq yola, biraz motoru da qızdırım. Gənclər, belə yola çıxmışıq. Burada da xəritəmizdə qeyd eləmişəm gedəcəyim yeri. Bu cürlə məhəllələrin arası ilə, gözəlliklərlə gedirik. Yolun solu ilə sürmək lazımdır burada, sağı ilə yox. Görək buradan yıxılmadan dönə bildik. Qəşəng yerlər var, qəşəng getməli, görməli yerlər var. Ada böyükdür. Bu arada burada avtobus yoxdur. Fikirləşərsiniz ki, bir yerdən bir yerə avtobusla gedərəm. Elə bir şey yoxdur. Moto ilə, taksi ilə getməlisiniz. Mənim məsləhətim odur ki, gələndə moto kiralayasınız və hər yerdə kiralaya bilirsiniz. İstədiyiniz qiymətə də tapa bilirsiniz. İndirim də istəyə bilərsiniz. Bunu unutmayın, turistik bir place'dir. Yəni turistik bir yer olduğuna görə qiymətdə biraz keçirasyon ola bilər. İndi yola çıxacağıq. Biz buradan sola dönməliyik və yolun sağına keçməyəcəyik də, soluna keçəcəyik. Adadır da gənclər, adadır. Gəlib görmək və bilmək lazımdır. Qiymətlərlə də tanış eləyəcəm. Qalacaq yer haqqında məlumat verdim. 20-30 dollara, 40 dollara, 50 dollara çox gözəl yerlərdə qala bilirsiniz. Deyirsiniz ki, Pələng, biraz qiymət bilgisi ver. Bu arada qiymət bilgisi verməmişdən əvvəl bax bir şey göstərəcəm. Hazır gəlmişəm göstərim. Baxın, burada hər yerdə exchange-lər var. Bu nə idi? Burada hər yerdə exchange-lər var. Məsələn, dolları 16.525-dən dəyişir. Biraz qıraqlara getdiyiniz zaman görürsünüz ki, 16.525-dir də, düzdür 16.725, 16.825 kimi valyutalardan da dəyişirlər. Bunu da unutmayın, bilməkdə fayda var. Pul vahidlərini də göstərəcəm. Hər şey başdan deyib sizləri sıxmayım. Çəkilişimiz başlayırmı? Başlayır. Bir dəqiqə kameranı silib. Çəkilişimiz başlayırmı? Başlayır. Çayınızı, kofenizi götürün. Bu arada videonu da bəyənməyə xahiş edirəm. Unutmayın, mənim üçün çox vacibdir. Parking oradaydı. Biraz qarışdırdım. Xəritə Monkey Forest kafesini vermişdi. Mən düşmüşdüm aşağıya. Neysə, tapdıq. Hava qəşəkdirmi? Qəşəkdir. Çox gözəldir hətta. Mən hardan getməliyəm indi? Onu bir araşdıraq. Buradan getməliyik deyəsən. Ticket yazılıb. Bileti buradan alıb gedəcək. Hello. Hello, good morning. Ay, insanlar necə gülür, necə içdəndilər, necə səmimidirlər. Çox adamın xoşuna gəlir, yəni buradakı o ünsiyyət. Vay, dayılarıma var, nəyə səvirlər bunlar belə? Üzükləri zadı, özüdür. Bunların məşhur dans geyimləri. Ticketi hardan alacağıq? Bir dəqiqə. I want to buy one ticket. One ticket? Yeah. 100,000. 100,000, okay. 10 manatdır biletimiz. Pulların göstərəcəm, narahat olmayın. 50.000, 50.000, 100.000 verirəm. 100.000'imiz 10 manat. Thanks so much. Where? Here? Turn right or left? Okay. Thanks so much. Allah. Hə. Pul haqqında məlumat verəcəm. Hər şeyi belə arxa-arkaya sıxışdırmayaq gənclər. Entry bu tərəfdir. Thanks so much. Thank you. Hava həqiqətən qəşəkdir ya. Səhərdir, saat 11. Onun yarısı, 11'in yarısı belə bir şeydir. Tam bilmirəm mən də. Amma hava qəşəkdir, hava özüdür. Sizi inşallah iləriki videolarda şəlalələrin olduğu yerlərə də aparacağım. İsmət olsa. Hələ ki Balidəyəm, hələ ki Ubuddayam. Görək buradan sonra hansı ölkəyə keçəcəyik. Qardaşlarım işləyir. Vay. Sən demə bunların hamısı suniymiş. Belə düzəldirmişlər. Meymunlar biraz problemlidir. Mən düşünürəm ki, gələndə ehtiyatlı olmalısınız. Göz-gözə baxmaq olmaz, toxunmaq olmaz.
Bunlar bir də demirəm. Desəm bəlkə pis olasınız, amma deyimmi? Belə dəridən yapışırlar və zırırlar dəri. Pis bir şey. Və qardaşım gəzir. İnşallah əsəbisindən deyil. Bu da ailə meymun. Görün nə düşünürlər. Ana diyor. Ana meymundur. Görün nə düşünürlər, nə fikirləşirlər. Bunlar neyinir? Bunlar kimdir? Heykəllərə bax. Bu meymunların emojisini atırıyor çox adam bir-birinə. Bu meymun nəsə biraz təhlükəli bir şeyə oxşayır. Eynəyi belə əlimdə tutmuyorum. Bir anda tullanırlar insanın üstünə. Biz də gəlib görürük, dəlik də. Bəlkə dəniz kənarına zanladı. Nə işin var burada? Bax görürsünüz, tütsü yandırıblar və burada bu cürlə hər səhər belə bir şey hazırlayırlar. Hətta yedikləri bir şeylərdən də onun üstünə qoyurlar ki, tanrılarına bir adaq adayırlar. Və bilirsiniz ki, İndoneziyada insanlar müsəlmandır və dünyanın ən çox məscidi də bu yerlərdədir. Kameranı mən belə ehtiyatlı tutum, cumar birdən əlimə. Amma Balidəki insanlar Hinduizm dininə inanırlar. Bu Hinduizm Hindistandakindən fərqli bir Hinduizm dinidir. Digər dinlərdə fərqlilik olduğu kimi, İslam dinində, Xristianlıq dinində olduğu kimi burada da var. Və hal-hazırda qarşımızda bir meymun ailəsi var. Qohum-əqrabalar bir-birləri ilə bu cürlə yığışırlar ki, səmimi bir ortam olsun. Bu qardaşlar burada nə edir desəz, çox məşhur şəkillər var, selfilər var. Monkey selfie deyirlər deyəsən. Elə bil əlində bir şey tutur, biri çəkdirsə göstərərdim. Onun arxasından keçir və elə bil meymunun özü səyinə selfie çəkdirmiş kimi olur. Nə tərdir, başa salanmadım, amma baxmaq istəsəz, bəlkə də Instagramda paylaşmışam, çəkdirərəm mən. Belə şeylərlə məşğuluq. Baxarsınız Instagramda, həm də bəyinib takib eləyərsiniz. Hanımana inandıqları üçün, hanımana hörmət elədikləri üçün meymunlar da onlar üçün çox özəldir, çox özəldir. Biz buradan hara gedəcəyik? Sola da gedirlər. Temple var dedi. Onda biz belə buradan gedək. Bu arada gördüyünüz bu motiflər, bu qaya parçası daha doğrusu, niyə bu cür olub bilirsiniz? Uşaqlar, buralar çox nəmişlik olduğuna görə bu formaya gəlib çıxır. Hansı ki, buranın iki iqlimi var. Yağışlı və ya yağışsız. Biz indi yağışlı sezonundayıq. Bildiyim qədərilə aprel-maya qədər yağışlıdır. Maydan sonra bura gəlmək məsləhətdir. Amma onda da bir isti olur. Yağış deyib özünüzü qocalmışıq, pələh qocalıb. Sən inəksən görən, inək də aslanlı nədir? Yağışlı deyib keçməyin. Yağış sezonu maraqlıdır. Baxın, indi yağış sezonundayıq. Ara-ara yağış yağır. Sərin külək əsir. Yəni, məsləhətim odur ki, sizlərə yağışlı sezonun axırlarına doğru gəlin. Yəni, mart, aprel aylarında gələ bilərsiniz. Bir çox adam deyir ki, pələng bilgi ver. Bilgi verəndə də gənclər, sizlər sıxılırsınız. Mən nə edə bilərəm? Deyirsiniz ki, bu qədər də bilgi vermədə ətrafı göstər. Meymunlar yaşayır özləri üçün. Yəni, klan şəklində də yaşayırlar. Bunların da özünə görə liderləri var, rəhbərləri var. Vay, aşağı çay deyə. Hər yerdə meymun var. Dəhşət. Ay, sağ ol, selfie deyirdim sizə. Baxın, indi bu xanım burada selfie çəkdirəcək. Necə çəkdirəcək? Göstərəcəm sizə. Deməli, xanım oturdu ora. Əlinə bir yem götürdü. Görün meymunlar nətər istifadə edirlər. Xanımın qoluna çıxacaq meymun. Gördünüzmü? Əlində də telefon var. Oradan çəkir hal-hazırda. Bir boşu qoluna çıxdı, nə zor. Səhv eləmirəmsə 5 manat olmalıdır bu şəkil. Mən belə anahit meymun istəyirəm, belə qoluma belə bir şey çıxsın. Bax, bu qəbilə liderlərindən zadındandır. Bitfason nəsə o deyil, elə bir. Belə ağa vidi var, meymunlar.
Yani gene nətər şəkil çıxacaq. Bax görürsünüz. Əlini uzatmır sadəcə. Ay nə qəşəng şirin oturub ha, sakit. Okay. Bu Japonların da bu belə pozları olmaya da. Onlardan keçdi də bizə. O vaxtı qızlar belə şəkil çəkdirirdi. Facebook vaxtları, chat vaxtları. Siz nə bilirsiniz chat nədir? Chatı bilənlər var aramızda, var. Var amma bir çoxu bilmir də, yəni. Nə bilirsiniz ikport nədir? Məsələn. Nə bilirsiniz incə adapter, nazik adapter nədir? Qaqa nazik adapter var, yox, məndə qalınlandı. Bunu kim bilir? İndiki gənclər hardan bilsin? Nə qəşəng yerlərə gəlib çıxdıq biz belə. Nə gözəl yerlərdir buralar. Buranı da amfiteatro kimi düzəldiblər. Türklər amfiteatro deyir. Orada yəqin hər hansı bir meymun çıxış edir. 2-3 dənə də meymun var. Burada biri gəlir. Qaqa, bu meymunlara yaxın durmamaq, çox yaxınlaşmamaq ən məsləhətlisidir. Burada köməkçilər də olur bu qardaş kimi. Həm şəkil çəkməyə kömək edir, həm eyni şəkildə canım sizə desin, bir problem olanda köməklik eləyir. Bir də meymun sizi dişləsə, bunun dərmanının qiyməti, yəni iynəsinin, quduzluq iynəsinin qiyməti bilirsiniz nə qədərdir? $500. $500 verməlisin. Burada da belə bir kafe var. Kafeni görürsünüz, reşotqalayıblar. Çünki meymunlar gəlib burada siz oturanda içəcəyinizi götürə bilərlər. Bu cürlə reşotka vurublar. Məncə biz meymunları narahat eləyirik. Arxalarını dönüb oturublar. Ki qaqa, sən nə gəzirsən burada? Nə işin var? Ay meymun cumdu orada mənə. Bütün tükü biz oldu. Bu nə idi? Nötər dişlərini çıxartdı belə. Orada piləkan var. Mən çıxırdım, göz-gözə gəldik. İstər-istəməz baxdım da, neyniyim? Gəldi üstümə, mən çəkildim arxaya. Bu gözləyim bunları, verim qabağı bunlar geçsin. Mən də bunlarla bir yerdə çıxım. Bir şey olmaz, yəqin ki. Qaqa, zarafat deyil, $500 deyil bunların iynəsi. Baxın uşaqlar, kral meymunun birini tapmışam burada. Gördüyünüz kimi gözü yoxdur. Bu bir ilanla mücadilə eləyibdir, dalaşıbdır və bunlar nə şirindir. Nə maraqlı uşaqlarda. Hə, ilanla belə dalaşıblar deyə gözləri bu vəziyyətə gəlib. Arxadakı eyni şəkildə digər kral meymunun da gözü yoxdur. Bunları belə ayırıblar bu hissələrdə. Bu meymunlardan eşitdiyim qədərilə çoxdur. Burada da belə bilgini görə bilərsiniz. Hansı ki qəfəsdəki meymunun adı Lanadır. Lana 10 yaşındadır və ilanla qaqam döyüşüb və qaqam yox da meymun döyüşübdür və bu vəziyyətə qalıbdır. Üzünü gözünü görə bilirsiniz. Səmimi bir şey demək lazımdırsa, Monkey Forestə gələk pələng. Oranı mütləq görməliyik mi? Girişi 10 manatdır, ilk öncə onu deyim. Və 10 manata dəyərmi? Dəyər. Yəni gəlib meymun görürsünüz. Amma bu meymunları küçələrdə də görə bilirsiniz. Balinin, yəni Ubudun küçələrində rastlaşa bilirsiniz. Gəlmək lazımdırsa, məncə lazım deyil. Mən video çəkməsəydim, gəlməzdim. Buraya baxanda çox həyəcanlandırmırdı məni. Buralara gəlmək, buraları görmək o qədər də maraqlı deyil mənim üçün. Burada bağlı olan, amma çox gözəl görsənən bir məbəddir. Burada dini ritüellərini İndoneziya xalqı, daha doğrusu Bali xalqı gerçəkləşdirir. Burada bu cürlə balaca adaqlar hazırlayıb qoyublar. Səhər saatlarında əsasən bunu edirlər. Deyib yavaş-yavaş motoya doğru gedirik. Oradan da sizi aparacağım qəşəng bir yerə. Bu isə sürpriz olsun. Ola bilər bir boğazımızı yaşlayaq. Hava yavaş-yavaş istilənməyə başladı. Qardaş, nə olub? Burada kimi dəfn eləyirlər? Hər kəs yığılıbdır. Meymun dəfn eləyirlər, görəsən. Bunlarda dəfn prosesi yoxdur axı. Mənim bildiyim qədərilə. Bunlar da yandırırlar. Yəni məzar düşüncəsi yoxdur. Burada xalaların biblərim oturub. Məzar deyə müəllim. Çox maraqlıdır belə şeyləri görmək. Burada da eyni şəkildə
məzarları var. Qaqaşlardan soruşdum, dedi ki ölən hindudur. Dedim müsəlman yoxsa hindu, dedi hindudur. Yəqin ki küllərini dəfn eləyəcəklər. Bu cürünə bir məzar qazırlar. Heç kim də üzülmür. Yəni belə gülürlər, əylənirlər, belə gündəlik, normal. Yəni heç bir şey yoxmuş kimi. Ölənlə ölünmür yəqin ki burada. Məzarların üstündə bir şeylər yandırıblar. Burada bu cürünə hədiyyələr gətiriblər. Qəribə. Nə deyim bilmirəm amma. Bizdə belə olmur da. Bunlar hamısı deyir, gülür, əylənir. Baxarıq hamısı bir yerdə bir güldü, ha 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 çəkən. Çox gözəl balıqlar deyə, çox həddindən artıq. Rəngbərəngdirlər, vay vay vay. İnanılmaz maraqlı görsəniz. Nəysə, turumuzu yavaş-yavaş, Monkey Forest turumuzu yavaş-yavaş yekunlaşdırırıq. Getməliyik çıxışa. İnanılmaz bir nəm var, hardasa %65, %70'dir. Belə bir kafedə oturdum. Kafemiz şirin bir kafedir. Burada kokonatımız var. Kokonat suyu çox xeyirli bir şeydir. Və çox dadlıdır. Dadı şirin, amma bir o qədər də şirin olmayan bir dadı var. Belə ölkələrə gəldinizsə, mütləq ki kokonat suyu içməlisiniz. Həm də ucuzdur, çox ucuzdur. Belə restoranlarda biraz baha ola bilər, amma çöldə satılan pərakəndə yerlərdə çox ucuz. Pul demişkən, bunların pul vahidlərini də göstərim sizə. Bol sıfırlı bir pulları var. Amma siz bu sıfırı atırsınız və bunu 100 fikirləşirsiniz. 100 rupidir bu. 100 rupi. Belə göstərim sizə. Bu formada. Bu isə 50 rupidir. 50. Sonrasında isə kiçik məbləğli pullar gəlir. Bu 2 rupidir. Belə sizə izah eləyim. 100 rupi 10 manat eləyir. 50 rupi isə 5 manat eləyir. Bu cür fikirləşə bilərsiniz. Çıxıb çöldə yemək yemək istəsəz, bir nəfər üçün deyirəm, qəşəng bir yerdə 150-200 rupiyə çox qəşəng bir yemək yeyə bilərsiniz. Unutmayın bunu. Küçə satıcılarından da bir şeylər yeyə bilərsiniz, daha uyğun qiymətlərə. Qiymət olaraq uyğun bir yerdir. Mən elə düşünürəm. Bu qiymətə burada istirahət eləyə bilirsiniz. Sadəcə buranın biraz biletləri bahalıdır. Dubaydan gələ bilirsiniz, Hindistandan gələ bilirsiniz. Uçursunuz Dubaya, Dubaydan sonra Baliyə və ya Kuala Lumpura və ya Dubaya, Şarjaya uçub Abu Dhabidən də bura bəlkə də reyslər var. Birbaşa mənim bildiyim qədərilə Azərbaycandan bura uçuş yox. Belə bir burgerimlə gəldi. Bunun qiyməti isə 9 manatdır. Burada kolamız var, 3 manatdır. Kokonatın qiyməti də yəqin 2-3 manat kimi bir şeydir. Gətirmişəm sizə su məbədinə. Burada bir məbəd daha var, onu da göstərmək istəyirəm. Amma saray həyəti də ola bilər. Qaqaşla danışdım biraz. Belə oxudan mədim. İçərini biraz kəşf elədim, səhv gəlmişəm, su məbədini axtarırdım. Başqa bir yerə gəlmişəm, amma buranı da istəyirəm göstərəm sizə. Burada bu tip qapılar çox məşhurdur. İnşallah qismət olsa sizi bir gözəl yerə də aparacağam. Hava birdən-birə çöndü. Yəqin ki küləyi görə bilirsiniz. Hello. Külək dağıdır ortalığı. Birazdan sakitləşəcək, birazdan təzədən başlayacaq. Buranın sağını solunu bilmək olmur. Bu cürünə bir yerə gətirdim sizi. İnşallah şeyə də aparacağım. Su məbədinə çox gözəldir. Özəl bir geyim geyinirsiniz. İçəri girəndə başınıza falan maraqlı görsənirsiniz. Baxın bu heykəllərin belə qorxunc olmağının səbəbi, baxın. Bunun səbəbi pis ruhları uzaqlaşdırmalarıdır. Yəni düşünürlər ki, belə heykəllər qoysalar, pis ruhlar gəlib uzaqlaşacaqdır. Və burada da bu heykəllərdən görürsünüz. Sadəcə bura giriş olmaz yazılıbdır. Biz də təbii ki də girmirik içəri. Bu cürünə naxışlar, dekorlar var qapılarda. İnsan özünü çox fərqli hiss edir Balidə. Bu da ən mərkəzi küçələrindən biridir. Hələ turist yoxdur gənclər. Turist olanda buralar partlayır. Dünyaca çox məşhur bir yerdir. Instagramda da ən çox şəkil paylaşılan yerlərdən biridir. Buranı Instagramlılar, influencerlar bu qədər populyar elədi. Gəldilər, video çəkdilər. Yerli sakinlərin dediyinə görə, məsələn, bilinməyən bir şəlalə var da, Waterfly. Gəlin ingiliscəni öyrənək.
bir şəlalə var. O şəlaləyə elə bil ki, yerlilər turistlərə deyilmiş ki, $1000 ver, aparım səni ora. Qaqam gedir orada bir dənə reels çəkir, partladır. Hamı yazır, bura aradı, bura aradı, bura aradı. Ona görə də izlənmələr uçur. Bura girməliyik deyəsən. Lan girişi hardandır, bilmirəm. Bir balacada başım ağrımağa başladı. Bilmirəm niyə. Bu tıxac elə belə bir şeydir. Bura full motor olduğu da olur. Ubud bölgəsində qalsaz, belə şeylərə örgəşməlisiniz. Motorla bir yerdən bir yerə getmək hardasa 2 saat kimi bir məsafədir. Bunu da unutmayın. Çünki Ubud qarışıq bir yerdir. Yəni dəhşət qarışıq bir yerdir və hər kəs burdadır. Digər bölgələrinə də inşallah aparacağam. Bura yaxın bir ada da var. Orada aparacağam. Dənizə girməyi çox önərmirəm. Okean olduğuna görə biraz dalğalı dənizi var. Amma idarə edər. Bəlkə də girdik dənizə, nə bilək. Burada da bibilərim geyimlər satır. Buradan almağınızı məsləhət görmürəm, çünki bahadır. Biraz qıraqlardan alsaz, eyni geyimləri çox ucuz qiymətə ala bilirsiniz. Bir də diskont məsələsi var. Yəni danışırsınız amma məsələn diskont istəməyi unutmayın. Bir şeyi 3 qat bahasına sata bilirlər. Yəni 100 manat deyir məsələn, yəni 100 rupi deyir, siz onu 30 rupiyə, 40 rupiyə, 20 rupiyə ala bilərsiniz. Balidir də, yəni Bali. Bu insanlar qazancını buradan əldə edir. Turizmdir yəni, ən başda gələn turizm. Bura məncə bir evdir, baxın. Evin girişidir. Bu cürünə bir şeylər qoyublar, yandırıblar. Hə, məncə bura bir evdir, bəli. Bir evdə düşünürlər ki, 3 tanrı olur. 3 tanrıya sahib olduqları düşünürlər. Evdir bura, bildiyim. Amma öz həyətində bir məbəd düzəldibdir. Və çox gözəl düzəldibdir, yəni. Çox qəşəngdir. Ada insanları çox yaradıcı olur. Eşitdiyimə görə qismət olsa Havayıya geçsək. Oralar da Havayi deyil də. Oralara geçsək inşallah sizə qəşəng şeylər göstərməyə çalışacağam. Motoru harda saxladım bilmirəm, arxada olmalıdır. Mən də belə görsənirəm, adadayıq deyə. Bu geyim, həmişəki santam, şortik ayaqqabı. Hər şey is okay. Sorry, how can I get? Vay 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 vay. Gəldik, temple'ımızı tapdıq. Giriş nə qədərdir? Giriş 5 manat, 10 manat kimi bir şey olmalıdır. Bilet alım, sizə bilgi verəcəm. 16,000 ya? 60 verdim, bayaqları sıfırları atmışdıq axı. My Bellatar, if you want lunch, in Lotus Cafe you have 20% discount. Food only. Okay, 20% də burada restoranda mənə indirim veribdi. 6 manat edir girişi. Thank you so much. Thank you, thank you. Girişi 6 manatdır. Burada bizə belə bir geyimlər verəcək. Hello. Belə geyim verəcəklər. Biz də o geyimi geyinəcəyik. Uşaqlar, belə görsənirəm. Çox maraqlıdır. Bunu aparacam Əli Bayramlıya. Təsəvvür Şirvanda belə gəzir hamı. Nətərəm? Qəşəng görsənirəm məncə. Pulsuzdur bu. Yəni aldığınız biletə daxildir, belə deyim. Deməli, bu xanım kimi biz də buradan gedək. Bir yıxılırıq burada, bir biabırçılıq, bir biabırçılıq. Buradan bu formada ilerləyirik. Gəş, silərdi su üstümüzə, qaqa, bizə nə yaraşır. Bura palasdır bu arada. Yəni saray sayılır. Şah sarayı. Ola bilər bilgilərdə bir balaca yanlışlıq olsun, amma mən qınamayım. Bu cür hüzurlu yerə gəlmişik. Tak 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 arkada səs gəlir. Mən oradakı mahnıya qulaq asmaq istəyirəm, o musiqi sədaları altında. Külək də dağıdır ya aləmi. Qaqa aşacaq bunların indi şeyləri zadı. Bu tanrılarıdır, nədir bu? Qəribə şeylərdir. Normalda bunun içinə də girmək olurmuş, amma hal-hazırda təmirat gedir deyə bağlıdır. Kral və kraliçanın da oturduğu taxt buradır. Təəssüf ki, buraya icazə vermirlər keçid eləməyə. Bu cürlə bir palas, water palas deyirlər. Qəşəng düzəldiblərmi? Düzəldiblər. Təbiəti, gənclər,
çox gözəl bir şəkildə istifadə ediblər. Həm dinlərində, həm adətlərində, həm eyni şəkildə bu cür saraylarında, evlərində də. Biz Şirvanda, Əli Bayramda quraq ərazidə yaşayırıq. Nə qaraq? Nə təbiət, nə gülümüz var ki, onu götürək biz enteqrə eləyək evimizə, şəhərimizə, parkımıza. Belə bir yer. Burada da otura bilirsiniz. Burada bir kafedir. Səliqəli bir şəkildə mənzərənizi izləyirsiniz. Buradan sular belə çıxır. Bundansa gedin şəlalə gəzin, qəşəng yer gəzin. Mən gətirirəm, göstərirəm sizə, amma tərcih özünüzündür, seçim özünüzdür. Siz necə istəyirsiniz, elə də eləyin. Bax bu mahnı deyirəm, bax. Qəşəng mahnılar. Gəlin elə burada olmuşkən maraqlı bir məlumat da verim. Hinduizmdə bilirsiniz ki, tütsü yandırırlar. Budizmdə də eyni şəkildə. Niyə tütsü yandırırlar? Nə əlaqəsi var bunun dinlə? Deməli, tütsünü yandıranda, indi mən iki əlimdən göstərə bilmirəm, iki əllərin arasına qoyurlar və bizim belə dua eləməyimiz kimi bir dua eləyirlər. İnanırlar ki, tütsünün tüstüsü ilə tanrıların ruhu bir-birinə qarışır və etdikləri dua tütsü vasitəsilə, yəni dumanı vasitəsilə həmin tanrıya yollanır. Bunu fikirləşirlər, bunu düşünürlər və deyib uzaqlaşırıq. 6 manatımızın başı ağrıyır. Yol üstü belə gedirdim. Salam aleyküm, salam aleyküm. Yol üstü belə gedirdim. Burada düyü əkini gördüm. Nə deyirlər buna? Yəni əkin sahəsi. Düyü əkin sahəsi, bəli. Bu formada suyun içində düyünü əkiblər. Ərazi çox qəşəng görsənir elə. Çox maraqlıdır. Yol üstü bir mənzərələr görür, hə. Bilmirəm hansını çəkəm. Buna baxın bir dənə. Görün nə gözəl görsənir. Bibim orada düyü əkir. Başındakı papağı ayrı gözəl. Düyüləri ayrı gözəl. Nə bilim. Gəldik, çıxdıq Azərbaycan restoranına. Adı da Kasavadır. Balinin mərkəzindən, yəni Ubudun mərkəzindən bir balaca uzaqdadır, 200 kilometr, amma rahatlıqla moto ilə gələ bilərsiniz və ya maşınla. Restoranımıza girək. İçəri, hay. İçəridə sizi qiymətlərlə də tanış eləyəcəm, amma biraz buraları göstərim sizə. %90 Azərbaycan mətbəxidir, Azərbaycan yeməkləri. Belə bir bağçası var, həyəti var, bir də içərisi var. İçəridə bilmirəm, oturmaq nə dərəcədə düzgündür, amma çöldə oturmaq bu cürlə bir yerdə daha sərf edir, daha maraqlıdır. Və qarşınızda da düyü var, düyülər. Düyü nəyi desək buna? Düyü tarlası, düyü əkini, hər nəysə onu qərarlaşdıra bilmirəm. Belə maraqlı bir yerdir, sərgəli bir yerdir. Gəlsəz Kasaba deyə Google Maps-də yazıb gəlib burada Azərbaycan təyyarlarından yeyə bilərsiniz rahatlıqla. Qiymətlərə baxıram. Qiymətlər demək olar ki, uyğundur. Buranın mərkəzi ilə eynidir qiymətlər. Məsələn 70 minə, yəni 7 manata, 12 manata, 13 manata yeməklər var. Səhər yeməyi 6-7 manatdır, omlet. Burada bozbaş tərzi, yəni sup tərzi bir şeylər var, 6 manata. Bu cürlə yəni ana yemək də tapım göstərim sizə. Ondan sonra məsəl üçün bax plov var burada, turşulu plov var, qaralı plov var. 12 manat bir porsiyonun qiyməti. Məsələn, antrikot neçədir deyim sizə. Antrikotun qiyməti 15 manatdır. Baxın bu formada. 15 manat, 16 manat. Sonra közləmənin qiyməti 9 manat, 15 manat. Bu arada dəyişilir qiymətdə. Hello brother, how are you? Is good? Salam aleyküm. Necəsən bura? Tamam, nə? Yaxşılıq, çox sağ ol. Salamatçılıqdır. Qardaş, sən nə tərsən? Nə edirsən, yaxşısan? Nə qəşəng geyinmişsən, bəli. Həqiqi. Tam Havayı, ada, Bali. Tam Havayı desən. Qardaşsınız, nə edirsiniz? Biz sonra evdəydik. Necə gedir, haralara getmişsən? Abi, bir yerə çox getməmişəm. 2-3 gündür bayaq da izləyicilərə də dedim. Dincəlirdim. Neçə vaxt gəldim, yorğun idim. Şirlankadan bilirsən gəldim bura. Çox adam da yazdı ki, bəs Rəşad oradadır, Rəşad. Mənə də yazmışdı. Sən gəldiyin gün mən Instagramdan girdim, story paylaşmışdım. Gördüm nə qədər adam yazmış. Fələn burdadır, görüşün. İndi də yazırlar, bəs nə oldu? Biz əslində Rəşadla bir dəfə görüşdük. Bir dəfə oturduq, söhbət elədik. Sonra qərarlaşdırdıq ki, bəs evdə görüşək. Havalar gah yaxşı olur, gah pis olur. Bugün çox gözəl bir hava var. Deyərdim ki, bəlkə də videonun bəxtindəndir. Hələn sən də bura 2 gündür gəlmişsən. Thank you.
Thank you brother. Thanks so much. Sən indi pələng bura 2 gündür gəlmisən. Biz təxmini 20 gündür buradayıq. Aha. Və 20 gündə inan ki 15 günü çox yağışlı olub. Çox yağışlı. Dünən mən idman zalından qayıdanda axşam. Yəni bir dənə yağış yağırdı axşam saat 12-də. Hədsiz bir yağış idi də. Yəni bildiyimiz motosikleti belə küləklə yağış Dünən silkələyirdi dünən hə və Dünən təxminən mən 10-15 düşdüm gündə belədir. Yəni belə bir hava yox idi də, çox qəşəng havadır. Tam video. Amma bunun da öz yeri var. 100%, 100%. Yağışın da öz yeri var. Yağış çox yaxşıdır məncə. Çünki əsas da bir çox insan gedir Taylanda daha çox istidir. Və isti olanda sıxılırsan bir müddətdən sonra istidən. Məncə Baliyə yağış da yaraşır, çox yaxşı yaraşır. Çox yaraşır. Bir də onu da deyim ki, deməli Taylandın sezonu, səhv etmirəmsə, yanvar, fevral, mart, apreldir. Aprel, maydan da buranın sezonu başlayır. Artıq full isti olur. Bir nə qədər gözəldir bilmirəm, amma belə havalar mənim çox xoşuma gəlir, hansı ki Çölü görürsüz. Çox küləklidir. Çox maraqlıdır. Mən də ilk dəfə pələng bir YouTuberin videosuna qonaq oldum. İndiyə kimi olmamışam heç kimin videosuna qonaq ki, nə qədər də YouTube'da video çəkirəm. İndiyə kimi qismət. Amma sən köhnələrdənsən. Amma mənə də maraqlıdır, yəni kiminsə videosuna qonaq olmaq. Həmişə arzumda idi ki, kiminsə videosunda olum da, yəni maraqlı bir şeydir. Super. Qardaşlarımızı istəyirsən tanış elə. Ələsgər mənim dostumdur universitetdən. Bakalavr bir yerdə oxumuşuq. Hal-hazırda da bakalavrın ilk günlərindən birindəyik. Bakalavrın ilkin vaxtlarından demək olar Ələsgərlə bir qalmışam Estoniyada. Ondan sonra Ələsgər, mənim videolarımı izləyənlərin bəziləri tanıyır Ələsgər. Hal-hazırda Dubayda oxuyur. Mən də Barselonada oxuyuram. Buradayıq sadəcə. Elə qərarlaşdırdıq ki, yəni ortaq harda görüşək, necə eləyək. Hal-hazırda mən universitet oxuyuram Barselonada, magistr oxuyuram kiber təhlükəsizlik. Və sadəcə 2 dənə dərsim qalıb, onlar da remote-dur. Yəni uzaqdan oxuya bilirəm. Və Barselonada baxdım, gördüm havalar soyuyur. Tam istədiyim kimi vəziyyət deyil. Bunu necə dəyərləndirə bilərəm? Və dedim, nə edə bilərik? Ələsgərə zəng elədim ki, gələk Balidə, bəlkə qalaq, necəsə, nə bilim 1-2 həftə və s. Sonradan baxdıq ki, belə ətraf mühit çox yaxşıdır ki, uzun müddətdə qalmaq olar. İndi ən azından mayın 15-nə qədər buradayıq. Ondan sonra gedəcəm mən Barselonaya, Ələsgər də gedəcək Dubaya. Məncə bu vaxtlar əsas da yanvardan, deyərdim, aprelə qədər isti bir yer axtarırsınızsa, öz işiniz varsa, uzaqdan işləyirsinizsə, nə bilim, öz biznesiniz varsa, gəlib İndoneziya, Balidə yaşaya bilərsiniz. Mənim doğrudan çox xoşuma gəldi. Ətraf mühit yaxşıdır, insanlar çox yaxşıdır, havası çox istidir. Hər şey əl çatır eyni şəkildə. Hər şey əl çatandır. Məsələn, Avropada, mən əsas olaraq Avropada yaşamışam. Nəsə bir şey istəyirsiniz, hər hansısa bir xidmət və s. Yəni çox vaxt tələb eləyir bu. Hətta çox bəsit deyim ki, yəni bir dənə dərziyə getmək istəyirsən, çox bəsit. Yəni bir həftə appointment götürməlisən ki, gedəsən dərziyə və s. Amma Balidə bir dənə tez zəng elə, yoldan keçən biri tez paltarını düzəldib verəcək. Yəni çox yaxşıdır. Super. Yəni burada o laundry sistemi, mən paltarlarımı vermişdim, qəşəng qatdalayıblar, salafanlayıblar qəşəng. Bu Taylandda da elədi, Vyetnamda da elədi. Burada çox şey əliniz sata bilir. Eyni şəkildə bizim düşündüyümüz qiymətlərin tam əksinə, uyğun qiymətlərə Avropada məsələn deyirəm, 1 ay qala bilərsənsə, burada artıq 3 ay, 4 ay kimi həmin məbləğə vaxtınızı uzada bilirsiniz. Axşam olubdu. Burada İndoneziya mətbəxindən yeməklər var. Rəşad, bildiyin qədərilə nələrimiz var? İndi bunları şef hazırlayıb, şefimiz də arxadadır. İndoneziya mətbəxini bizim üçün hazırladı. İndi dəqiq olaraq mən də İndoneziya mətbəxini bilmirəm. İndoneziya mətbəxini dediyi hazırlasın ki, bizim üçün də maraqlı olsun, görmədiyimiz bir mətbəx olsun. Belə görəm bu noodle'dur, bu toyuqdur, bu ətdir, bu düydür. Yəni bu nədir hələ tapa bilməmişik. Bu qızarmış fried rice-dur bu. Şeydir. Fried rice bu. Mən dadını xoşlayıram. Noodle da dadlı olur, toyuq da yaxşıdır. Belə ümumi olaraq maraqlı bir yeməyə oxşuyur. İndi yenə də daha da yaxşı biləcək. Şef də digər görə ilə hazırlayıb, özü daha yaxşı bilir hazırladığına görə. Amma məncə dadlı olacaq, elə görsən. Bir şey də gəldi. What is the name of this? This fish satay. Fish Satay ikan in Indonesia. Satay ikan. Yeah. So it's chicken, yeah? No, fish. What is Fish. it? Fish. Oh, it's fish. Bir videomuzun da sonuna gəldik. Bilirsiniz ki 200.000 abunə olmağıma çox az qalıb. Xahiş edirəm abunə olmağı və videonu bəyənməyi unutmayın. Bir sonraki videoda isə sizi şəlalələrə aparacağam. O videonu izləmək istəyirsinizsə bundan sonraki videoya keçid eləyə bilərsiniz.